İkinci Qarabağ, sonuncu Qarabağ müharibəsinin qazilərinə belə ayağının qarışını ölçür bu adam. Dizdən aşağıdır filan qədər, dizdən yuxarıdır filan qədər, sən olmazsan üçüncü qrup əlisən. Üçüncü qrup əlin Sahil Babayevin özüdür ki, əqli çatışmazlığı var. Yəni, məsələn, Sahil Babayev səviyyəsində adamı üçüncü qrup əli vermək olar. Çünki bunda dərk etmədə filan da problem var. Adam ayağını itirib, deyir üçüncü qrup əlisən. Qarabağ qazisinə minaya düşüb. Bunun burada rahat şəkildə nazir oturması üçün canını fəda verən qazi üçüncü qrupdur. Hələ utanmasa deyək ki, yox, burada nə var ki, ayağının qalan hissəsi sağlamdır ki, nə olsun topuqdan aşağı yox. Yəni, belə yanaşmayla dövlət idarə eləməzlər, belə nazirlərlə dəyişiklik olmaz, belə nazirlərlə inkişaf olmaz, belə nazirlərlə, Zuhar bəy, yoxsulun, kasıbın, əlinin qayğısına qalmaq olmaz.